Ay mənim başıma daş düşəydə, ay aydır onun. Ay mənim başıma, ay mən təpəm mənim əzləsi deyə qurbanlaram sənə. Niyə? Ha bu alçaq şərəfsiz məni gör bu mənim başıma çıxdı oyuna bax da qardaş qurban olsun. Nə vardı? Ha dilxoram nə hiss edir? Bunu tutsam, bunu bunda öldürəcəm yallah olsun. Ha bu canını azər qayıt. Di sən nə varsan Allah? Ha. Heç kim yoxdur ki. Yox. Ha bu şərəfsiz axşam biz gedən sonra gəlib simentin ondansı satıb. Vay cəzaba. Sevdim fikir məni götürür ki, baxın, xaziyyən gələcək, mən nə deyim mən? O gündən deyirdi ki, mən İsmail kişi... Sənin yanında elə söz deyirdi. İsmail kişi deyir. Mən bunu, mənim başıma bu daş düşəydi. Dinəm bunu sən tanım, bilirsən ki, dinəm bu içir axşama kimi. Bunu nə əməl desən olar da, qardaş, olar da. Sən cəmatın malını götür, cəmatın malını götür, dərd eməzinə. Neçə zədik görür, kimə zədik, sən heç deməz ki, bu söz. Yox, mən xəbərim yoxdur axı. 12-sə, bunun o alçaq kim satmış olsa, heç olmasın pakramat eləmək olardı. 12-sə simenti mən... Valla onu mən vurup bundan eləyəcəm, Allah onu dursun onu bundan. Özə spirt içir, ha. Onu əyəkləyəcəm, o dəli inək balasını əyəkləyin kimi, əyəkləməsən mənlə pis adamı. İsmail ay, spirt içir, yox. Spirt içir? Ha. Ay, dedinə battıq da. Ha, dənə. Ha, yox, burada akşam, hər akşam burada bir adam qalmalıdır. Qardaş, ev yəsi gəlində deyək, qardaş, buranı yəsiz qoyma. Bu acam bir şey, dadancısı qardaş. Her şey eline ne keşfi uğrayacak. Uğrayacak. Gel bu evin simiz adı var ya almanın bir adı ona. Nisan. Hamısı söküp aparacak. Hamısı aparacak. Bir arada dedim ki Arağa meyillidir. Arağa meyillidirse kurtardı gitti de. Bu insanlar ne desin çıkar. Doğru. Şerefsiz. Görünce bu sen bunun ağına bakıyor. Aparsam o yanı tökülüm. Danışa da bilmiyorum. Hirsimden. Dilim ağzımı. Sen inanırsan. Yani günah mendedir. İsmail. Niye getirsen sen onu? Yani cezamdır. İndi İsmail gel 10 gün işte ver cemaatin simentini koyma. Hakkı olur. Bana bu...